Ukrayna ordusundan Ruslara büyük zərbə. Ukraynaya dəstək üçün videonu bəyənib kanala abunə. 40-dan çox sobruq xüsusi təyinatlısı Ukrayna silahlı qüvvələri tərəfindən pusquya salınaraq öldürülüb. Alpaz xəbər verir ki, onlarla birlikdə qrupun komandiri Kemirova vilayətindəki sobru dəstəsinin rəisi Konstantin Ogi də öldürülüb. Ogi əvvəllər Əfqanistan və Çeçenistanda döyüş əməliyyatlarında iştirak edib. Kiyevin kabusu dayanmır, 15-ci Rus qırıcısını məhv etdi. Kiyevin kabusu ləqəbli Ukraynalı pilot artıq düşmənin 15 təyyarəsini məhv edib. Axaraz xəbər verir ki, bu barədə Vinnitsa Regional Dövlət Administrasiyasının sədri Sergey Borzov Facebook səhifəsində məlumat verib. Kiyevin kabusu MiG-29 pilotu Rusiyanın Ukrayna hücumunun ilk 30 saatında Kiyev üzərində səmada 6 hava qələbəsi əldə etdi. O 2 Su-35, 2 Su-25, 1 Su-27 və MiG-29 təyyarəsini vurdu. Artıq 15-ci təyyarə. Qəhrəmanımız kimdir məlumatda vurgulanıb. Ukrayna Müdafiə Nazirliyinin məlumatına görə Kiyevin kabusu ehtiyatda olan hərbi pilotlardan biridir. Onun adı gizli saxlanılır. NATO-dan Rusiyaya qarşı mühüm addım. NATO kollektiv müdafiə kontekstində ilk dəfə olaraq Alyansın cavab qüvvələrinin elementlərini yerləşdirir. Axaraz xəbər verir ki, bu barədə NATO Hərbi Komitəsinin Brüsseldə fövqəladə iclasından sonra yaydığı bəyanatda bildirilir. NATO-nun müdafiə planları yenidən aktivləşdirildi, nəticədə ilk dəfə olaraq kollektiv müdafiə kontekstində NATO cavab qüvvələrinin elementləri yerləşdirildi bəyanatda qeyd olunub. NATO Hərbi Komitəsinin sədri Admiral Rob Bayer'in qeyd edib ki, bu qərar dərhal qəbul edilib. Bu halda ətrafı Putini devirəcək sensasyon iddia. Rusiya-Ukrayna müharibəsinin başlamasından sonra hücum edən ölkəni etiraz dalğası bürüyüb. Rusiyanın 58 şəhərində etiraz məqsədi ilə küçəyə çıxan 1200-dən çox adam həbs edilib. Bəziləri bu aksiyaların ümumxalq etirazlarına çevriləcəyini də istisna etmirlər. Mövzu ilə bağlı Yeni Sabah azı danışan politoloq Zərdüşt Əlizadə bu ehtimalın o qədər də real olmadığını bildirib. Düşünmürəm ki, Rusiyada Putin rejimini devirə biləcək mütəşəkkil siyasi qüvvə olsun. İqtisadi qüvvə isə elə onun ətrafında toplaşmış milyarderlərdir. Əgər o milyarderləri qərb dövlətləri müsadirə edib hesablarına həbs qoysalar, o zaman onlar Putini kənarlaşdıra bilərlər. Əslində, Putin öz təhlükəsizliyini tam təmin etmək üçün 100 minlərlə üzvü olan dəyənəklə avtomatlı Rusiya Milli Qvardiyasını yaradıb. Ordu Federal Təhlükəsizlik Xidməti onu qoruyur. O, özünü və hakimiyyətini əməli başlı qoruyur. Amma görünür ki, Rusiyanın təhlükəsizliyini qorumaq üçün kifayət qədər qüdrətli ordusu yoxdur. Zəif Ukrayna ordusu onları didib dağıdır və onlara qarşı şiddətli müqavimət göstərir. Ekspert Putin hakimiyyətinin devrilməsinin qərbin qətiyyətinin asılı olacağını qeyd edib. Hər şey qərbin qətiyyətindən asılıdır. Əgər onlar kifayət qədər qətiyyətlə Rusiya iqtisadiyyatını çöktürə bilsələr, onda Putin öz ətrafı tərəfindən devrilə biləcək. Amma bu hakimiyyətin xalq hərəkatı tərəfindən devrilə biləcəyini inamım yoxdur. Qərbin bunu bacarıb-bacarmayacağı isə məhz onların qətiyyətindən asılıdır. Buna imkanları var, amma istəkləri və qətiyyətləri buna çatacaqmı, onu mən deyə bilmərəm. Separatçıların Qarabağda yeni fırıldağı əskərlərini fond işçisi kimi təqdim edirlər. Xəbər verildiyi kimi bir neçə gün qabaq Xocalı rayonunun Pillər kəndi yaxınlığında ermənilər təxribata əl atmışdılar. Alpaz xəbər verir ki, ermənilər həmin vaxt səngər qazamaqla yanaşı, həm də Azərbaycan ordusunun mövqelərinə atəşə tutmaqdan da çəkinməmişdilər. Qeyd edək ki, həmin hadisələr zamanı bir erməni yaralanmışdı. Bugün məlum olub ki, Qarabağdakı separatçılar yeni fırıldağa əl atmağa başlayıblar. Onlar müxtəlif təşkilatlara müraciət edərək vayşüvən salıblar. Həmin vayşüvən də ondan ibarətdir ki, separatçılar Azərbaycan etnik təmizləməyə hazırlaşır, bizi soyqırım edəcəklər deyə yazıblar. İşin ən maraqlı tərəfi odur ki, Qarabağda qeyri-qanuni silahlı dəstələr saxlayan ermənilər öz əməllərini ört-basdır etmək üçün Pirlər kəndində baş verən hadisələri başqa şəkildə qələmə veriblər. Belə ki, həmin müraciətlərində və Qondarma Prokurorluğun yaydığı məlumatda qeyd edilir ki, güya Pirlər yaxınlığında Azərbaycan ordusunun atəşə tutması nəticəsində yaralanan erməni gələcək nəsil fondunun əməkdaşı imiş. Hətta onların sayının bir yox, üç nəfər olduğunu iddia ediblər. Atalarda yaxşı bir misal var, yalançının yaddaşı olmaz. Bu zavallılar məhz həmin yalançının günündədirlər. Çünki bir müddət əvvəl özləri məlumat yaymışdılar ki, yaralanan şəxs Qondarma Sarsaq ordusunun əskəri imiş. Onların da sayı 3 yox 1 nəfər olub. İndi özlərini məzlum əzabkeş göstərmək, hansısa təşkilatların yanında yalmamaq, tulapaya almaq üçün öz dediklərini təkzib edib ənənələrinə və xarakterlərinə uyğun yalan danışmağa başlayıblar. Boğazlardan hərbi gəmi keçməyəcək Ankara nöqtə qoydu. Biz Montre Konvensiyasında nəzərdə tutulan müddəaları yerinə yetirmişik və yerinə yetirməkdə davam edəcəyik. Bugünə qədər hərbi gəmilərin keçidi ilə bağlı bir dənə də olsun müraciət almamışıq.
Axaraz xəbər verir ki, bu barədə Türkiyə Xarici İşlər Naziri Mövlud Çavuşoğlu məlumat verib. Biz bütün sahilyanı və sahilyanı olmayan ölkələrə xəbərdarlıq etmişik ki, heç bir hərbi gəmi boğazlardan keçməyəcək Çavuşoğlu qeyd edib. Belarus ordusu da Ukraynaya hücuma keçir. Belarus Silahlı Qüvvələrinin döyüşü yüksək hazırlıqlı bölmələrinin Volun istiqamətində Ukrayna sərhədi boyunca yerləşdirilməsinə başlanılıb. Axaraz xəbər verir ki, bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Eyni zamanda bildirilir ki, Rusiya hərbi qüvvələri Ukrayna ərazisində hərbi hücumlar üçün Belarus ərazisindən istifadəyə davam etməkdədir. Kiyevə doğru 27 kilometr uzunluğunda kolon gəlir özə. Mirotskoye kəndindən tarlalar vasitəsilə Varşava şosesi istiqamətində Nemişayevo kəndinə qədər kadrovçular kolonu gəlir. Konkret AZ xəbər verir ki, Zdrijevka, Barodyanka, Mikuliçi, Nemişayevo və daha sonra magistral yol boyunca kolon gəlir. Kolonun uzunluğu 27 kilometrdir. Onlara kokteylli atmasınlar deyə yola yaxın evlərə atəşə tuturlar. Özləri ilə ponton körpülər aparırlar ki, keçilməz yolları asan keçə bilsinlər. Qeyd edək ki, Putinin sadiq nökəri Ramzan Kadırov bugün Kremlədə olub və tapşırıqlar alıb. Rüstəm Muradov da Ukraynada döyüşür Avropa Birliyindən sərt qərar. Avropa Birliyi Rusiyanın yüksək Çinli 4 hərbçisini Ukraynadakı əməliyyatlarda iştirak etdiyinə görə sanksiya siyasına salıb. Axaraz xəbər verir ki, bu barədə Avropa Birliyinin rəsmi jurnalında məlumat yayılıb. Bildirilib ki, Qara Dəniz Donanmasının komanda muavini Sergey Pinçuk, Cənub Hər Dairəsinin komanda muavinləri Aleksey Avdeyev, Rüstəm Muradov və Çinli 8-ci Qvardiyasının komandanı Andrey Siçevə sanksiya tətbiq edilib. Qeyd edək ki, Rüstəm Muradov Azərbaycandakı Rus sülh məramlı kontingentinin komandanı olub. Şəhəri işğalçılara təslim edən Kupyansk meri tutuldu fotoözər. Şəhəri işğalçılara təhvil verən Kupyansk meri tutulub. Konkret AZ xəbər verir ki, bu barədə Ukrayna 24 telekanalı məlumat yayıb. Dövlətə xəyanətdə şübhəli bilinən Xarkov vilayətinin Kupyansk şəhərinin meri Gennadi Matsegora saxlanılıb. Şəhər meri satqın təhlükəsizlik qüvvələri ilə birlikdə saxlanılıb. Matsegora şəhəri Rus işğalçılarına təslim etməkdə ittiham olunur. Prokurorluğun məlumatına görə fevralın 27-sində Kupyansk meri Rusiya Silahlı Qüvvələrinin komandanlığına dəstək və maddi dəstək göstərməyi təklif edib. Mer işğalçıları nəqliyyat, mənzil, yanacaq və yeməklə təmin edib. Tezliklə Matsegora Rusiya hakimiyyətindən imtina edib və deyib ki, onun əvvəlki videosu nədənsə ərazi müdafiəsi beli olmayan şəhərdə qan tökülməsinin qarşısını almağa kömək etməli idi. Amma hər əksinə olub düşmən şəhəri ələ keçirib. Fevralın 28-də bələdiyyə sədri dövlətə xəyanətdə şübhəli bilinib. Onun hərəkətlərinə görə Kupyansk ərazisi Ukraynanın dövlət orqanlarının inzibati tabeliyindən çıxıb deyə Baş prokurorun bəyanatında bildirilir.